Rusiya prezidenti Vladimir Putin Ukraynanın işğal olunan ərazilərinin iqtisadi inkişafı ilə bağlı iclas keçirdib. Onun sözlərinə görə Moskva keçən il Donetsk, Luqansk, Zaporojye və Xerson vilayətlərinin Rusiyanın nəzarətində olan hissələrinin hər tərəfli inkişaf proqramına təxminən 2 trilyon rubl xərcləyib. Həmin ərazilərdə 2 milyondan çox yerli sakin artıq sosial müavinət alır. 2030-cu ildə Donbas və Novorossiya həyat keyfiyyətini müəyyən edən əsas sahələrdə Ümumrusiya səviyyəsinə çatmalıdır. Buna nail olmaq üçün biz tarixi bölgələrimizin inkişafı ilə bağlı kompleks proqrama start vermişik. O, iqtisadiyyat və infrastruktur, səhiyyə və təhsil, mədəniyyət və idman daxil olmaqla sözün əsl mənasında bütün sahələr üzrə konkret hədəflərlə əlaqəli 300-ə yaxın bənddən ibarətdir. Keçən il bu məqsədlər üçün 1 trilyon 77 milyard rubl ayırmışdıq. Amma biraz çox, 1 trilyon 83 milyard rubl olduq.